29 iyun 2021-ci il atamın şəhid olduğu vaxtdan 29 il keçir. Bizə dəstək olan, kömək olan bütün yoldaşlara öz minnətdarlığımızı bildirir ki, gəlib qəbri ziyaret etməkdə bizə köməklik etdi. Burayı rəhmətlik Yavərin qəbridir. Ermənilər bütün qəbirləri dağıdıblar. Bu isə rəhmətlik Mübarizin qəbridir. Bunları gətirdik, bura vurduq. Oğlu qardaşı İbrahim, oğlu Salih birləşibamız bunları təşkil edib gətirib qəbirlərin üstünə vurmuşuq. Allah şəhidlərimizin hamısına rəhmət etsin. Allah ordumuzu var eləsin. Allah qazilərimizə can sağlığı versin. Onların sayəsində alnımızdan ləkəni təmizlədik. Qalib gəldik.